Dağların qoynunda yerləşən futbol meydançasından danışacağıq. Daha doğrusu dərələrlə əhatə olunan meydançadan. Amma burada futbol oynamaq nə qədər maraqlı olsa da, bir o qədər də təhlükəlidir. Futbol topuna bir qədər güclü zərbə vursan, dərəyə yuvarlanacaq. Amma kəndin gəncləri bu meydançada futbol oynamağa artıq alışıblar. Stadionun bir tərəfi dərə olduğundan uşaqlar hər dəfə futbol oynayanda top ora düşür. O topun gətirilməsinə isə 5-10 dəqiqə hər dəfə vaxt sərf olunur. Bu isə uşaqların futbolu olan marağına heç də təsir etmir. Dağların qoynunda olan Ağsunun Bico kəndinin futbol meydançasını yerləşdiyi məkana görə dünyanın qeyri-adilərindən biri hesab etmək olar. Buranın tarixi də qədimdir, amma bu meydançada futbol oynamaq maraqlı olduğu qədər də təhlükəlidir. Sakinlər təhlükədən narahatdırlar. Deyirlər ki, əgər tezliklə meydançanın ətrafı məhəcərələnərsə, bu narahatlığa son qoyula bilər. Bu səfalı yerdə, kəndimizin bu səfalı yerində olan bu stadion, baxmayaraq ki, bir tərəfi uçurumdur, dərədir, bir tərəfi yamazdır, amma həmişə mütəmadi olaraq gənclərimiz burada yığışıb, yəni idmanla məşğul olurlar, asudə vaxtların, boş vaxtların, yəni boş yerə sərf eləmirlər, idmanla məşğul olurlar. Bizim bu Bico kənd stadionu mənzərəli və gözəl bir güşələrdən birində yerləşir. Yəni dağın ətəyindədir, gördüyünüz kimi hər tərəfdən də mənzərəli yerlə əhatə olunmuşdur. Amma bu günlərdə hər bir futbol oynamaq istəyən şəxslər yığışırlar bura, başqa digər kətlərlə də burada yəni maraqlı futbol oyunları aparırlar, yarışmalar keçirir. Əfsuslar olsun ki, bizim bu stadion gördüyünüz kimi dərə kənarında yerləşdiyi üçün yəni hər 5 dəqiqədən 3 dəqiqədən bir top dəriyə düşür. Bunun gətirilməsində çətinlik çəkilir. Dərədə palçıqlıq var, uşaqların düşüb çıxmasına əlavə vaxt itkiləri vardır. Bir zamanlar futbol üzrə Azərbaycan millisinin şərəfini qoruyan veteran futbolçu Kamal Quliyev də Bico kəndində dünyaya göz açıb. Futboldakı ilk addımlarını məhz bu stadionda atıb. Elmir Həsənov, Bəhruz Musayev, Aqil Əsədov, Ağsu.